Salam dostlar, xoş gördük hər birinizi. Bu günlər Nizami Kinoteatrında Elvin Abdullayevin Xənnas filminin premyerası baş tutacaq və filmi izlədikdən sonra sizə film haqqında olan fikirlərimi çatdıracağam inşallah. Filmlərin premyerasında ən çox bəyənmədiyim məqam premyeranın 7-də başlaması və təxmini filmin nümayişi də gəlib 9-un yarısı, 9-a qalmış, bəzən 9-a gəlib çatır həmin vaxtda başlamasıdır. İndi hazırda həmin proses baş verir. Bu Talih Vevedir, yəni şəkilləri ilə yadda qalan fotoqraf. Beş dəqiqə olar ki, filmi izləyib kinoteatrı tərk eləmişəm. Film haqqında əvvəl onu deyim ki, filmin rejissoru Elvin Abdullayevdir. Filmdə çoxunuzun yaxşı tanıdığı aktyorlar rol alıb. Hikmət Rəhimov, Qorqud Cəfər, Zarina Qurbanova, Zemfira Abdülsəmadova və başqaları. Əgər kimisə adını unutdumsa, üzrlü saysın. Bu film nədən başlayır? Filmin əvvəlində qonaqlıq təşkil edilməkdədir. Gündüzdür. Üzü gecəyə dostlar yığışıb və filmin baş qəhrəmanının doğum gününü qeyd etməyə hazırlaşdılar. Hikmət Rəhimov oynayırdı bu baş qəhrəmanı və ad günü bitəndən sonra, bitməmişdən öncə daha doğrusu, Hikmətin oynadığı obrazın anası Zemfira Abdülsəmadova oğlunun narahat olduğunu görür və bunun səbəbini soruşur. Oğul da bildirir ki, onun son zamanlar bir yuxu narahat etməyə başlayır. Bu yuxuda o pəncərədən özünün masasına zəhd etməyini görür, amma ata bilmir o özünün pəncərədə. Ana oğla deyir ki, sən birbaşa evə gedərsən, oysa deyir ki, mənim fikrim vardır ki, gedim babamın köyün evinə baş çəkim. Anası buna konkret şəkildə etiraz edir və Hikmət Rəhimovun obrazı babasının atılmış köyünə evinə gedir. Lakin
dostlar çıxırlar və əlbəttə ki, evə 5 dəqiqə daxil olmaq niyyətində olur. Evə daxil olurlar bu dostlar. Bəziləri meşəyə gedir, bəziləri evə daxil olur. Evə daxil olurlar və evdə qəribə bir hadisələr müşahidə edirlər. Evdən çıxdıqdan sonra isə görürlər evə gəldikləri avtomobilin 4 təkərinin 4-ü də artıq işlək vəziyyətdə deyil. Yəni kimsə bu təkərləri deşib. Bütün bu hadisələr ki, evdə baş verir, dəhşət hadisələr. Bunlara səbəb Hikmət Rəhimovun canlandırdığı obrazın babasının Sovet dövründə zabit olması və bu zabitin həmən o evin daxilində çox dəhşətli hadisələr törətməsi idi. Bu səbəbdən o evdə olan zinlər mi deyim, ruhlar mı deyim, narahat etməyə başlayırlar bu ailəni. Və sonra nə baş verir? Filmdə inşallah izləyərsiniz. Mən daha artıq film barədə danışmaq istəmirəm, çünki danışsam artıq filmi danışmış olacam. Film barədə fikirlərin nədir sənin? Bu bütün komandanın işidir. Mən başqa belə bir şey deyə bilmərəm. Bütün komandanı təbrik edirəm. Başda Elvin olmaqla bütün aktyor heyətini. Çətin oldu, iş çətin olur və sonucda bu nəticəni görmək və bu alqışları eşitmək doğrudan da xoş idi. Bütün komandanı təbrik edirəm. Filmdən öncə bir söz dedin ki, yəni vaxtı ilə sən bu sənətdən, teatrdan səhvlənirsə uzaqlaşdın. Mən o ayın Ərəfədə teatrdan mənim çıxartmışdılar, biraz polis işim var idi. O ilə get-gəlim vardı. Hətta mən Şəkidən Siyomukadan yarımçıq gəlib polis bölməsində dəyirdim və abratını qayıdırdım ora. Və teatrdan çıxmaq maddi biraz sıxıntı zad oldu. Nə ola, əyib yoxdur. Hər yəni, mən demək istəyirəm ki, bu bloqu izləyənlərə Hikmət kimi bir aktyoru sizlərə çox kəşf edəcəksiniz. Yəni, mən şəxsən Hikməti kəşf elədim son filmlərində. Gedikat da onu göstərir ki, Hikmət həqiqətən Azərbaycanın gələcəkdə film sayəsində bir izin qoyacaq aktyorlardan biridir. Filmdə bəyənmədiyim tərəflər hansılar idi? Dublyaj mən bəyənmədim. Bəzi yerlərdə məncə kobud idi. Adam lap vahimə basır bu Fənnas filmini izləyəndən sonra. Dublyajı bəyənmədim bəzi yerlərdə. Bəzi yerlərdə musiqinin səsi həddindən artıq yüksək idi. Aktorların nə dediyini eşitmirdim. Və filmin sonunda mənim üçün sual olaraq qaldı ki, nə cür oldu? 4 təkərin 4-ü də deşə olduğu halda dostlar avtomobilə yenidən oturdular və evin yanını tərk elədilər. Bunu anlamadım. İlk növbədə bizi izləyənlərə salamlayıram. İkinci növbədə də ki, mən özüm öz çəkildiyim filmlər haqqında çox da rəy verə bilmirəm açığı. Amma belə filmin mənsiz olan hissələrini mən çox tərifləyə bilərəm. Yəni, həqiqətən aktorlarımızı alaldı, çox istedadlı insanlar var. Yəni, adbaş çəkməyəcəm oradakilərdə, yəni çəkilənlər deyirəm. Bu janrda filmləri bəyənirsiniz, yoxsa nədir? Bu janrda filmləri çox sevirəm, yəni uşaqlıqdan sevirəm. Məncə alındı, Elvini də təbrik eləyirəm, super alındı. Qorxmadınız filmə baxanda? Qorxulu hissələr var idi. Mən əsas biraz aktorski baxıram, çünki dostlar çəkiliblər. Öyrənmək istəyir, yəni bilmək istəyir ki, necə oynayırıq. Əslində, necə oynamaq lazımdır, ona baxır əslində. Yəni, film yaddan çıxır. Ona görə də, yəni, məndən feyziyal olub bu xanım, yəni mənim oynamam. O sadəcə jampolluq eləyir indi, Nazlının yanı jampolluq eləyir. Yox, həqiqətən çox gözəldir, hər kəsinin rolunu çox bəyəndim. Amma Qorqudun rolunu da itiraf edəm ki, daha çox bəyəndim. Qorqud, halal olsun. Həqiqətən, hiç özəm, mən fantastikəm, çox sağ ol. Hikmətə və sənə halal olsun. Mən sizi kəşf edəcəm, Düz Duxmarı ilk dəfə idi mən filmdə diqqət elədim roluna, Nazlı filmdə. Amma sizin artıq bir filmin çəkiliş prosesində oldu. Burada artıq neçən dəfədir görürəm. Halal olsun. Yəni, həqiqətən mənim üçün Azər Aydəmir vardı ki, bir obraz olaraq. Əgər o filmdə çəkilirdisəm, o filmə gedib baxacaqdım. İndi bundan sonra Qorqudla Hikmət də o filmdə varsa, onu da gedib izləyəcəm. Çox sağ olun, təşəkkür edirəm. Sizə bir söz dedim, siz Qorqudu yalnız aktor kimi görürsünüz, amma onu həm senarist, həm də rejissor kimi görmək lazımdır. Bəlkə o daha da istedadlıdır o dediyim sferalarda. Mənim şübhəm yoxdur, sadəcə olaraq. Məncə Qorqud cəhət göstərsin o zaman. Qorqud kimsə, Qorqud kimsə bir yandan çox dərindir, həqiqətən bu. Allah xeyir eləsin. Kimsə, Allah axını da oradan gəlir. Nas surəsini oxuyarsan cinlər sənə dəyməz. Amin. Bu nə olsa anam da məktub yazıb evdə, gələ bilməyib bura. Məktub yazıb ki, qorxu filmə çəkilsə öndə Allah sənə həmişə şərdən bəladan qorusun. Amin. Mən hamıya onu arzu edirəm. Allah hamımızı şərdən bəladan, pis insanlardan qorusun. Nəsə keçin filmdə bəyəndiyim nöqtələrə. Bu nöqtələrin sayı həddən artıq çox idi. Əvvəla bu filmdə çox gözəl mesajlar var. Bu mesajlardan ən başlıcası ondan ibarətdir ki, biz müsəlmanlar olaraq, müsəlman bir xalq olaraq artıq öz dəyərlərimizdən zaman keçdikcə uzaqlaşırıq, uzaq düşürük. Amma əslində bu dəyərlərə sahib çıxsa, bu bizi bir çox hallarda şərlərdən, hər hansı bir problemlərdən, bəlalardan qurtara bilər. Filmin aktyor seçimi uğurlu idi. Mən isə bu filmə 10 ulduzdan 8 ulduz verirəm. Mənim bildiyimə görə bu Elvin Abdullayevin İlk tam metrajlı filmidir, amma kifayət qədər uğurlu idi. Dəhşət janrında Azərbaycanda ilk dəfə idi belə bir film mən izləyirdim. Və qürur vericidir ki, Azərbaycanda bu janrda da film nəhayət ki, çəkildi. Nəhayət ki, komediyadan dramaya, dəhşət janrına, action janrına Don Marleone'nin simasında keçid yaranır. Artıq bizim
kinematografiya az da olsa hərəkətə gəlir. Ümidvaram ki, bu sahə yaxın illərdə inkişaf edəcək. Dostlar, nəzərinizə çatdırmaq istəyirəm ki, film barədə səsləndirdiyim fikirlər mənim şəxsi fikirlərimdir. Mümkündür ki, siz bu filmi izləyəsiniz kinoteatrda və ya düşünəsiniz ki, çox faydasız bir filmdir. Ola bilsin ki, siz düşünəsiniz ki, bu film möhtəşəm filmidir. Bunlar hamısı normaldır, zövqlər fərqlidir. Mən nəyə görə bunu deyirəm? Çünki hər dəfə mən review etdikdən sonra rəylərdən, mənə gələn cavablardan, fikirlərdən belə anlayıram ki, insanlar ideal bir qiymətləndirmə gözləyirlər. Hər kəsə demək istəyirəm ki, mən adi bir tamaşaçı gözü ilə öz fikirlərimi deyirəm və öz zövqümə görə deyirəm. Ola bilsin mənim zövqüm kimin üçünsə zövqsüzlük sayılsın. Ola bilsin kimsə mənim zövqümü dəyərli saysın. Hər halda bu sizin şəxsi fikrinizdir. Mən buna hörmətlə yanaşıram. Mən bir tamaşaçı kimi filmlər barədə öz fikirlərimi deyirəm və istərdim ki, mənim fikirlərim kimisə xətrinə dəyməsin. Nə filmlərin yaradıcı heyətlərinin, nə də ki, tamaşaçıların. Və əlbəttə ki, əgər bu video sizə az da olsa faydalı oldusa, əgər bəyəndinizsə bu videonu, videonu like etməyi unutmayın. Dostlarınızla paylaşa bilərsiniz. Kinoteatra getməmişdən öncə bir kanalıma göz gəzdirin. Bəlkə izləmək istədiyiniz film haqqında mənim fikirlərim var. Və əgər bizim fikirlərimiz az da olsa üst-üstə düşürsə, məncə bu video sizə faydalı ola bilər. Özünüzə yaxşı baxın. Növbəti buraxılışlarda görüşərik. Hələlik.